Və hakim ailənizi daha da varlandırmış formula yarışları başa çatdı, amma növbəti 3 ilədək də uzadıldı. Sizcə bu yarışların hələ bundan sonra da 3 il Bakıda keçirilməsi nəyə görə hakimiyyət bu yarışlardan əl çəkmir və artıq başa çatdıqdan sonra siz necə dəyərləndirərsiniz? Oradan da xalq üçün, ölkə üçün siz bu yarışların bir əhəmiyyətini görürsünüzmü? Sevinç Hanım, Azərbaycan hakimiyyətinin bu Formula 1 sevgisi Azərbaycan hakimiyyətinin tam olaraq mahiyyətini ifşə edir. Deməli, xalq bir tərəfdədir, xalqı əsarətdə saxlayan kiçik qrup bir tərəfdədir. Bütün xərclərin hamısı çəkdirilir xalqa, bütün qazancların hamısı götürülür kiçik bir qrup tərəfindən. Biraz ardıcıllıqla danışaq. Əvvəla, bu Formula 1 bəlası Azərbaycana gəlib 2016-cı ildə. Əvvəl 5 illik müqavilə idi. İlk illərdə Azərbaycanın xərci daha da böyük idi. Təqribən 200-300 milyon dollar ilk illərdə Azərbaycanın xərci vardı. Amma sonrakı illərdə azaldı, çünki o yolları bağlamaq üçün lazım olan avadanlıqlar artıq düzəldilib. Ona görə sonrakı illərdə xərc azalıb. Amma sonrakı illərdə də 100 milyon dollar ətrafında xərcimiz olur. Deməli, 5 il olandan sonra təzədən 3 ildə onu uzatdılar. Təzədən 3 ildə uzatdılar. Təkcə bu il, 2023-cü ilin Formula 1-nə ev sahibliyi etməkdən ötürü Azərbaycan 57 milyon dollar ödəyib. Baxın, 23 dövlət iddia eləyib ki, mən ev sahibi olmaq istəyirəm. Və onların arasında biz görmüşük ki, ən bədxərc kim olar? Körfəz ölkələri, o Ərəb deməli neft ölkələri həmişə belə məsələlərdə ən bədxərc olur da. Səudiyyə Ərəbistanı və Qətər belə Azərbaycan qədər pul verməyib bu işə. Təsəvvür edirsiniz, trilyonlarla vəsaiti olan, dünyanın donor ölkələrindən biri olan Səudiyyə Ərəbistanı belə, balaca olsa da sərvəti başından aşan Qətər belə Azərbaycan qədər pul verməyiblər və onlar dırnaqarası uduzublar bizə. Azərbaycan hakimiyyətinin Əliyevin bədxərcliyinə onlar uduzub. Qətər belə, Səudiyyə Ərəbistanı belə bu qədər bu mənasız yarışa pul ayırmayıb və Azərbaycan 57 milyon dollarını verib bu yarışa ev sahibliyini qazanıb, indi də daha 3 il uzatmaq barədə qərar verdilər. Deməli, nə çıxır ortalığa? Bir, bu yarışlar bizim ölkəmizdə hal-hazırda 8 il ərzində, bundan sonra da 3 il davam edəcəyi təqdirdə 1 milyard dollardan artıq dövlət büdcəsinin darmadağın edilməsinə, iflas edilməsinə, deməli, xərclənməsinə gətirib çıxardı. 1 milyard dollardan artıq israf. Təsəvvür edirsiniz? Bu olmasaydı biz heç nə itirməyəcəkdik. Azərbaycan xalqı olaraq. Amma həmin o 1 milyard dollardan artıq, mən bunu yuvarlaq deyirəm bu rəqəmi, bu çox böyük rəqəmdir. Çünki dəqiq hesablama da vermirlər, gizlədirlər məlumatları. Amma mən hesablayıram ki, əvvəlki illərdə 200-300 milyon dollar, sonrakı illərdə 100 milyon dollara yaxın olanda, deməli bu 8 ildən 1 milyardı dəqiq keçib, amma nə qədər keçib onu hesablaya bilmirəm. O məlumatları da açmırlar ki, dəqiq hesablayaq. Amma 1 milyard dollardan artıq, manat da yox, dollardan artıq vəsait xərclənib. Amma bu ölkədə bu adamlar can çəkirlər. Elə qəsdən belə deyirəm. Bəli, can çəkirlər. O müharibə veteranına hətta 100 manat da yox, 80 manat verirlər. Bu günləri Qarabağ qazisi gedib qolunu, qıçını, gözünü itirmiş, yatağa möhtac olmuş insanı 300-400 manatla yola verirlər. O adam bütün həyatını bu vəziyyətdə, əlil vəziyyətdə yaşayacaq. O ailə qura bilmir. Ailəlidirsə ailəsinə baxa bilmir. Ona vermirlər o pulu. Amma milyardı görün kimlərinsə, deməli bu axmaq demək məşğuliyyətinə gözlərini qırpmadan xərcləyirlər. Ona görə də bu Azərbaycan xalqı tərəfindən qəbul edilməyən bir yanaşma oldu. İkinci tərəf, dünyanın əksər ölkələrində bu yarışlar keçirilir əhalinin sıx olmadığı digər şəhərlərdə. Məsələn, bu yarışlar əgər deyək ki, məsələn, Qəbələ tərəfdə keçirilsəydi, Qəbələ, Oğuz bu istiqamətlərdə, bəlkə nə bilim, Lənkəran, Masallı tərəfdə, ya uyğun bir yerdə, Xaçmazda, Qubada və s. müxtəlif bölgələrdə keçirilsəydi, indiki qədər etiraz yaratmazdı. Çünki bu acgöz hakimiyyət Bakı şəhərini 1 milyonluq şəhəri gətirib 3 milyona qədər qaldırıb, amma yolları enlətmir. Yollar ensizdir. Onsuz da
İl ərzində demək olar ki, il 12 ay Bakıda xaç problemi var. İndi bu Formula 1 olan müddətdə, təkcə yarış günlərində yox, yarışdan əvvəl və yarışdan sonra da bir təqribən 2 həftə ərzində Bakı şəhərində nəqliyyat iflic olur. Yüz minlərlə, milyonlarla insan işlə bağlı, təhsillə bağlı, səhhəti ilə bağlı problemlərini həll edə bilmir. Bu insanlar ancaq pislik görür bundan. Bax, narazılıq həm də buna görə yaranır. Və nəhayət, narazılıq həm də onunla bağlıdır ki, deməli, dövlət büdcəsindən pulların xərclənməsi bahasına, milyonlarla insanın rahatlığının pozulması bahasına yarış keçirilir. Qazanan kimdir? Hakim, ailə və ətrafındakı oliqarxlar. Baxın, Formula 1 azarkeşləri xeylidirlər. Formula 1 azarkeşləri əsasən zəngin adamlar olurlar. Özünüz düşünün, dünyanın o başından, Yaponiyadan, Avstraliyadan belə bahalı avia reislərlə bilet alıb, gəlib burada bahalı otellərdə qalıb, buradakı bahalı əyləncələrdə iştirak edən adam, hansı ki orada bir neçə məqam o maşın yarışmasını görməkdən ötürü necə adam ola bilər? Deməli ki, o kasıb adam deyil. Laf aşağısı orta təbəqənin təmsilçisidir, amma əsasən yuxarı təbəqənin təmsilçiləridir. Nə deməkdir bu? O deməkdir ki, bu, indiki quru sərhədləri də qapanıb, gələn turistlərin hamısı gəlirlər əsasən təyyarələrlə, onun da çoxu Bakıya hər yerdən uçuş yoxdur, azalın reisləri ilə gəlirlər, deməli, yenə də hakim dəstə qazanır bu puldan. Deməli, aviareislərdən, bahalı aviareislərdən həmin dəstə qazandı mı? Qazandı. Gəlirlər burada daha çox Paşa Holdingə məxsus olan otellərdə ya da olsun yaxşı Paşa Holding olmasın onların yanındakı digər oliqarxlara məxsus otellərdə qalırlar. Yenə pul kimə getdi? Eyni dəstəyə getdi də. Gəlib burada olduqları müddətlərdə o bileti almaqdan otel xərclərini ödəmək, buradakı restoran, əyləncə xərclərinə qədər bank xidmətini kim göstərir? Yenə də bir sıra hallarda yerlərdəki bank xidmətini, yenə də hakim ailə və ətrafındakı oliqarxlara məxsus olan banklar. Sığorta xidmətini kim göstərir? Yenə də onlar. Nəqliyyat xidmətini kim göstərir? Yenə də onlar. İndi onlar gəlib burada metro ilə gəzmirlər ki, maşın icarəyə götürürlər, bahalı maşınlar icarəyə götürürlər. O da onlar. Bahalı restoranlara gedirlər, gecə klublarına gedirlər, yenə də onlar. Deməli, buradan qazanan kim oldu? Həmin o bir qrup hər zaman qazanan dəstə, ilk növbədə hakim ailəyə məxsus olan holdinglər, sonra da oliqarxlara məxsus olan digər maliyyə, bank, xidmət sahələri. Bütün bu sahələr hamısı pul qazanır. Adında qoyurlar ki, bəs biz turizmdən pul qazanırıq. Necə yəni turizmdən nə pul qazanırsan ki sən? Balaca Gürcüstandan 3 dəfə az Azərbaycana turist gəlir. Bizim gerçək turizm infrastrukturu dağılır. Bu quru yollarının qapanması nəticəsində belə deyək ki, o başlanmış cücərti vəziyyətində olan turizm sektoru məhv olur. Çünki turizm sektorunun əsas hissəsi orta və aşağı təbəqəyə yönəlmiş olmalıdır. Xüsusən regionlarda. Amma bu, yüksək təbəqə üçün turizmdir. Onu da öz əllərində saxlayıblar. Bax, bütün bu səbəblərdən Azərbaycan xalqı bu yarışmalardan çox narazıdır. Əgər Azərbaycan xalqının mənafelərinə toxunmasaydı, bu səsküyü ilə, bu tıxacları ilə, bu soyğunçuluğu ilə Azərbaycan xalqının mənafelərinə toxunmasaydı, biz bütün başqa idman növləri kimi ona da xoşgörü ilə yanaşardıq. Və nəhayət, məsələnin bir tərəfi də var. Xalqı aldadırlar ki, cüya bu ölkənin reklamıdır və bura turistlərin gəlməsinə, investisiyaların gəlməsinə şərait yaradır. Auditoriyası böyükdür, dünyada görürlər və s. və ilaxır. Bəli, o məsələdə ölkənin reklamıdır ki, Azərbaycan hakimiyyəti milyardlarla pul xərcləyib, çox səmərəsiz investisiya qoyaraq, bu hava aeroportdan şəhərin mərkəzinə qədər, keçmiş Moskva prospektində hər tərəfdə bahalı binalar tikiblər, müasir binalar tikiblər, şəhərin mərkəzində hamısı hündür, bahalı binalardır, yaxud da köhnə binaların hamısının üzlüyünü dəyişiblər, bir inkişaf görüntüsü yaradıblar. Yəni, əslində, həqiqətdə olmayan, həqiqətdə işləyən əhalisinin düz yarısı 424 manatdan aşağı maaş alan ölkədə bir zənginlik göstəricisi yaradıblar. Yalan. O Patyomkin kəndləri deyirdilər, keçmiş Çar Rusiyasında, Çarı aldatmaqdan ötürü şəkillər qoymuşdular. Deməli, onları gerçək binalar kimi təqdim eləmişdilər. İndi, deməli, Azərbaycan hakimiyyəti də əslində o fasadları dəyişməklə,
o bahalı binalarla hansılar ki onlar korrupsiya məqsədinə xidmət edib. Bir görüntü yaradırlar ki, burada məsələn bir sıra ərəb ölkələrinin paytaxtları kimi, şəhərləri kimi inkişaf edir. Bu görüntü yaranır, bəli, Azərbaycana gələn bu turistlərdə. Amma buna görə ölkəyə nə turist, nə də sərmayə gəlmir. Turistin gəlməsi üçün burada ucuzluq yaratmaq lazım. İnfrastruktur yaratmaq lazım. Yalnız bahalı turizm yox. Bahalı turizmin kontingenti məhduddur. Deməli, burada 3 ulduzlu otellər şəbəkəsi olmalıydı. Nisbətən ucuz restoranlar, kafeler şəbəkəsi olmalıdır. Ölkədə nisbətən ucuzluq olmalıdır. İnfrastruktur olmalıdır və azadlıq və ədalət olmalıdır. Turist getdiyi yerdən əmin olmalıdır ki, onun sığortası problemi olmayacaq, onun səhiyyə problemi olmayacaq, onun infrastruktur problemi olmayacaq və s. və ilaxır. Ölkənin yarısında içməli su tapılmır. Belə bir görüntü ilə mən qış bulvarından bir küçə arxadadır mənim evim. Bizim evimizdə belə su saatlarla verilir. Sən kim aldadırsan ki? Gələcək, görəcək ki, bu ölkədə hətta içməli su problemi belə həll olunmuyor. Sən ancaq o prospektin sağını solunu tikməklə bu məsələ həll olunmur ki. Deməli, turizm üçün onsuz imkan yoxdur və xüsusən də yolu bağlamışsan axı. Həmin bu daha geniş turist kütlələri öz avtomobili ilə gəzir, quru yollarla gəlir. Bağlamışsan. Deməli, turizm söhbəti deyil. İnvestisiya baxımından. Olsun yaxşı binalar. Yaxşı binalar dünyanın hər yerində var. Yaxşı binaya görə deməli, investisiya gəlmir ki. İnvestisiyanın gəlməsi üçün mühit olmalıdır. Azadlıq olmalıdır. Məhkəmə olmalıdır. Həmin o yaxşı binaları, təmirli yolları görən investor dərhal oturub baxır Freedom House-un hesabatına, baxır başqa beynəlxalq hüquq müdafiə təşkilatlarının hesabatına, sərhədsiz reportyorların hesabatına, şəffaflıq dünyadakı beynəlxalq şəffaflıq təşkilatının korrupsiya indeksinə, onlara baxır görür ki, ölkə korrupsiya xüttəyə qədər azadlıqlar yox, azad mediyası yox, azad məhkəməsi yox. Nə olsun ki, yaxşı təmirli binası var? İnvestisiya gələrmi? Necə ki, gəlmir. Ona görə də, əziz həmvətənlər, sizi aldadırlar bir qrup daha da varlansın deyə və öz əyləncə maraqlarını da uzağa getmədən elə Bakıda təmin eləsinlər deyə Bakının o tarixi mərkəzinə də təhlükə yaradırlar. Oradakı o sürətli hərəkətlər həmin o bizim qədim binaların evini yıxır, insanların rahatlığını pozurlar, büdcə vəsaitlərini israf edirlər və bir daha nümayiş etdirirlər ki, xalqın maraqları ilə bu dəstənin maraqları antagonistdir. Xalqa yaxşı olan bunlara pisdir, bunlara yaxşı olan xalqa pisdir. Çox təəssüf ki, bugün reallığı belədir.